Türkiyədə güclü qar səbəbindən ağır yol qəzası baş verib. Konya-Aksaray yolunun iki fərqli nöqtəsində Rusiyadan olan 32 turisti daşıyan avtobus aşıb. Hürriyyət xəbər verir ki, Konya'da əksəriyyət Rusiya vətəndaşı olan 32 turistin daşındığı tur avtobusunun buzlaşma səbəbiylə açdığı qəzada 43 yaşlı Rus Yelena Avdayekina vəfat edib, 16 turist də yaralanıb. Eyni yolda baş verən digər tur avtobusu qəzasında isə 36 turistdən 13-ü yaralanıb. İkinci qəza səhər 9:30 radələrində baş verib. Antalya'dan Kapadokiya'ya Rus turistleri daşıyan Cavid Yücesan'ın idare ettiği 07S2580 nömrəli avtobusda buzlaşma səbəbiyle aşıb. Yaralılar ambulanslarla xəstəxanalara çatdırılıb.